Son günlər Milli Şura daxilində xoşagəlməz hadisələr baş verir. Hətta o səviyyəyə çatıb ki, Şuranın üzvləri bir-birini ittiham edirlər. Sözsüz ki, bu ittihamların kökündə müxtəlif səbəblər dayanır. Hər kəsə məlumdur ki, bir neçə gün əvvəl Müsavat Başqanı İsa Qəmbər və Azərbaycan Liberal Partiyasının lideri Lalə Şövkət arasında narazılıqlar yaranıb və bir-birini ittiham etməyə başlayıblar. İsa Qəmbər partiya liderinin Milli Şuradan ayrılmasına münasibət bildirərkən qeyd edib ki, o bizlərlə bir yerdə olmağı özünə layiq saymır və Heydər Əliyevin komandasında təmsil olunması ilə fəxr edir. Lalə xanımın açıqlamasından sonra onun tərəfində olmaq mümkün olan bir məsələ deyil. Belə bir münasibətdən sonra isə Milli Şuranın vahid namizədi Cəmil Həsənli Lalə Şövkətlə görüşdü. Buradan belə bir nəticə çıxarmaq olar ki, vahid namizəd İsa Qəmbərin sözünü yerə salmış olur. Yəqin bu görüş Şura daxilində öz təsirini göstərib. Müsavat Başqanının müavini Gülağa Aslanlı məsələyə münasibətini belə bildirdi. Şura daxilində bu məsələ müzakirə olunmayıb və Cəmil Həsənli Milli Şuranın vahid namizədidir. Ona tam sərbəstlik tanınır bütün partiyalar tərəfindən. O, özünün vasit bildiyi, lazım bildiyi adamlarla görüşüb və məsələləri müzakirə etmək iqtidarına malikdir. Buna onun həm səlahiyyəti var, həm də Milli Şura üzvləri, xüsusən də Cəmil Həsənli namizədliyi üçün bütün resurslarını ortaya qoyan partiyalar da Cəmil Həsənlinin bu sahədə sərbəstliyini tanıyırlar. Görüşdən sonra bildirildi ki, həmçinin Milli Şura ilə bağlı bir sıra məsələlər də müzakirə edilib və Lalə Şövkədin Cəmil Həsənliyə seçki kampaniyasına dəstək olacağına söz verilib. Gülər Nəsibova, Vizyon TV.